Oy, Qaçay. Əziz qonaqlarımız deyil, neyinirsən Qaçay? Siz Allah bağışlayın. Şeş beş. Sen bu Qaçay əmin belə olduğuna bakma ha. Bunun bir cavanlığı olur. Bir buruftan oğlan idi bu. Kürəkən, şeş qoşa. Mənə həmişə bir səndən maraqlı olur. Ne mi? Yer üzündə 8 milyard insan var, düzdür? Düz. Bəs bu içinə tüpürdüyüm ildırım bir belə millətin içində niyə gəldi mənim qardaşıma vurdu? Hı? Nə günah kitətmişdi Allah qarşısında? Nə hikmət varsa burada tuta bilmirəm. Hələ tuta bilməmişəm. Bircə onu tutmuşam ki, nə qədər səydərəm, nə qədər paçinki işlər var, hamısı gərək gəlib bizim ailəni tapar. Yaxşı olar əmi, düzələr inşallah. Nə deyim ay oğul, Allah ağzından eşitsin. Tək sən deyən olsun, amma belə görürəm, çətin düzələr bu. Aha, bu da pəncə. Sərif. Pişik! Pişik! Kış pişik! Ha, nə oldu ay bala? Üzülü say əmi. Pişiyə fobiyam var. Pişik kış! Pişik! Bilirsən də bırak pişiyə fobiyam var. Fobiya? Aa! Aa! Gel bura köpeğoğlu, gel bura. Seni boğup öldüreceğim. Serpin ha, Serpin. Ha, benim marketimi soyan öz sürekenim. Ha. Tanımıram ben. Hemen o pişikten korkan eclaftı bu. Əmi Allah qaçlaya bilərəm. Kes sesini bandit köpeğoğlu, kes. Ata qurban olum eləmə, başıma dönüm eləmə. Kalınsın boşalttıracağım. Bana böyle küreken lazım değil. Ata boşanmayacaq. Galet eləyirsən sen. Sən qurban olum, sakitləş. Uşağımıza sənin adın verərək, dəymə bizə, nə olar? Kes sesini kes. Qaçay, Qaçay qurban olum ağlama. Mən indi başa düşdüm sən neçə vaxtı nə demək istəyirmişsən. O ildırım səni yox, məni vurmalıydı.